Aprelin 5-dən Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunun ümumi təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin distant formada təşkilinin nəzərdə tutulur. Təhsil Nazirliyindən Baku TV-yə verilən məlumata görə, digər şəhər və rayonlarda isə tədris sanitar gigiyenik tələblərə amal edilməklə qismən əyani formada davam etdiriləcək. <laughs> Məlməs üçün bildirir ki, distant tədris zamanı dərslər virtual məktəb eləcə də digər onlayn platformalar üzərindən keçirilə bilər. Həmçinin şagirdlərə dərs vaxtı tele-dərslərini izləmək tövsiyə olunur. Beş şəhər və rayonda əyani dərslərin bağlanması qərarı universitetlərə aid deyil. Qeyd edək ki, fevralın 1-dən ölkə üzrə ümumi təhsili müəssisələrində karantin rejiminin qaydalarına əməl edilməklə ənənəvi tədris mərhələli şəkildə qismən bərpa edildi. Əlvin Cəloğlu oğlu Baku TV